İzləyicilərimiz, qısa müddətdə satacam. Nə bacarırsınız vaxtında gəlin. Çünki vallah bu qiymətə satışlı ev yoxdur. Hal-hazırda mətbəxdəyəm. İndiki tikili evlərdən deyil. İndiki tikili evlərdə mətbəxi koridora salırlar. Bunun yarısı boyda olur. Qanuni 2 otaq. Otaq bölgüsü dəhliz vasitəsilə bölünür. Belə bir gözəl işıqlı evimiz satışa çıxarılıb. Torpağın və evin kupçası var. Dövlət ipotekasına yararlıdır. 45 min manata deyilir, endirim olunacaq. Deməli, qazı, suyu, işığı, mərkəzi kanalizasiyası, sənəd kupçası, yaşayışlı bir evdir, oturuşmuş bir evdir, daş tikili evdir. Masazır qəsəbəsində 6 nömrəli məktəbə yaxın bir ərazidə satışa çıxarılıbdır. Qiymətdə az da olsa endirim olunacaq. Bu qiymətlə Masazırda ev yoxdur. Bax, ehtiyat su bakı, kombisi, minutkası, yəni hər bir şəraiti var. Yerdən 3-4 daş kürsü üzərində yerləşir. Ətraflı məlumat üçün evimizə baxış keçirməyin üçün 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.